Bura Lənkəranın Boladi kəndidir. Gördüyünüz bu az yaşlılar isə Boladi və ona bitişik digər kəndlərdə fəaliyyət göstərən folklor kollektivlərinin nümayəndələridir. Əvvəlcə sizi şənlik qrupu ilə tanış edək. Az yaşlı qızlardan ibarət olan bu kollektivin qorduğu folklor nümunəsinin tarixi qədimdir. Belə ki, bu mahnı musiqi aləti olmadan çəpik səsləri ilə ifa edilən bir nəğmədir. Onun mənasına gəldikdə isə... Oxuduqları mahnı orada təsvir olunur ki, ana öz oğlu ilə və yaxud da bacısı ilə, oğlan bacısı ilə bir şənliklərdə qız bəyənir. Orada deyir ki, o qıza çox mənim xoşum gəlir. Ana deyir ki, əgər istəsən, mən onu hökmən sənin üçün alacağım. Belə bu zada gedir də, söhbət bundan gedir. Havanın xoş keçməsindən istifadə edərək təbiət qoynunda bir araya toplaşan qruplardan biri də Aylo kollektividir. 1998-ci ildə yaranan bu kollektivin mahnıları əsasən mərasim havalarından ibarətdir. Bu isə kinəli qrupudur. Bu kollektivin canlı ifa etdiyi əsər Talışların xalq mahnısı Zəngi Yarimdir. Yəqin bir çoxlarınız bu mahnını eşitmişsiniz. Çünki bir vaxtlar Zəngi Yarimi unudulmaz müğənnimiz Rəşid Behbudov da oxudu. Zəngi yarım, zəngi yarım, əcəb firəngi. Kollektiv rəhbərlərinin sözlərinə görə, Talışların şifahi xalq ədəbiyyat nümunələrinə aid olan bu mahnılar əsasən el mərasimlərində və təsərrüfat sahələrində, birgə əməyin olduğu yerlərdə yaranıb.